Bakı metrosunda qatarlar arasında gecikmə yaranıb. Bu barədə Lent Aza Bakı metropolitenin mətbuat katibi Bəxtiyar Məmmədov bildirib. Onun sözlərinə görə Həzi Aslanov Dərnəgül xətti üzrə hərəkətdə olan qatarda nasazlıq yaranıb. Bu səbəblə sərnişinlər 28 may stansiyasında düşürdülüb. Köməkçi qatar reisə buraxılıb. Ancaq təlimata əsasən sərnişinlər bu qatardan da düşürülüb və qatar xəttdən çıxarılıb. Nəticədə 12 dəqiqəlik yubanma baş verib.